Adana Beynəlxalq Kino Festivalı Türkiyədə kinematografiya sahəsindəki ən nüfuzlu tədbirlərdən biri hesab edilir. Bu il 24-cüsü keçirilən festivalın açılış mərasimində Təməl Gürsu, Hümeyra, Sami Şəkəroğlu kimi Azərbaycan kinosevərlərinin də yaxşı tanıdıqları sənətçilər iştirak edirdilər. Adana Bələdiyyəsinin sədri Hüseyin Sözlü açılış mərasimində bildirdi ki, Türkiyədə kinofestival təşkil edən 20-yə yaxın şəhər, eləcə də kinematografiyanın bütün sahələrinin nümayəndələri Adana'da yaradılan kino və mədəniyyət qəsəbəsində bir araya gətirilib. Açılış mərasimində Türk kinematografiyasına böyük töhfələr verən sənətçilərə festivalın fəxri mükafatları təqdim edildi. Bu ilki festivalın beynəlxalq uzun metrajlı film nominasiyasında 11 film iştirak edir. Mükafatlar uğrunda mübarizə aparan filmlər arasında Azərbaycan kinematografçılarının işləri olmasa da, ölkəmiz nüfuzlu kinofestivalda kifayət qədər maraqlı bir tədbirlə təmsil edildi. Əməkdar incəsənət xadimi, Adana Çukurova Universitetinin teatr bölməsinin rəhbəri Professor Cahangir Novruzova həsr edilmiş İki Dil Bir Harmoniya adlı sənədli film festival çərçivəsində nümayiş olundu. Türkiyədə yaşayan Azərbaycanlı rejissor Nəcibə Abbasovanın qardaş ölkənin Mədəniyyət və Turizm Nazirliyinin sifarişi ilə çəkdiyi film orijinal üslub həlli ilə fərqlənir. İki Dil Bir Harmoniya aslında bir yolculuq filmidir. İçicə geçmiş, farklı hayatları, farklı bir yolculuğu anlatıyor. Bir taraftan Azərbaycanın büyük sanatçısı Cahangir Novruzov'un hayatına ve genetik yapısına, genetik geçmişine yolculuk ederken, diğer taraftan başarılı bir oyuncu olmak isteyen, kendini arayan bir gencin farklı taraflardaki macerasını izliyoruz. Filmdə Türkiyədə sevilən, yaşayıb yaradan digər Azərbaycanlı sənətçilərin fikirləri ilə yanaşı, onların sənət dünyasına da yer ayrılaraq Cahangir Novruzov da daxil olmaqla ümumiyyətlə Azərbaycanın incəsənət xadimlərinin Türkiyədə mədəniyyətin inkişafına verdikləri zəngin töhfəyə nəzər salınır. Cahangir bəy də 150 yıldır kökdən sanatçı, oyuncu bir ailənin təmsilcisi və şu anda Türkiyənin önəmli üniversitələrindən bir tanəsi Çukurova Üniversitesi Güzel Sanatlar, yani Azerbaycan Türkçesiyle İnce Sanatlar Tiyatro Bölümünün başkanı profesör. Burada çok değerli oyuncular yetiştirdi. Bizim de ufkumuzu açtı. Bu festivale de katkısı çok. Ben kendisine çok teşekkür ediyorum. Ne diyeyim valla, çok heyecanlıyım. Bu Azerbaycan'ın medeniyet insanlarının haricde verdikleri zahmet, Azərbaycanın adını yüksəldə biləcək bir şəkildə çalışmaları, şəxsiyyətlərinin ortaya qoyduğu mərifətləridir. Mən elə bilirəm ki, bu film Azərbaycan diasporasının, Azərbaycan sənət və mədəniyyət adamlarının, Azərbaycan bilim adamlarının xaricdə Azərbaycanın adını necə yüksək tutmağı ilə bağlı olan bir şeydir. Bu film sadəcə mənim haqqımda deyil. O film burada çalışan və vətənini unutmayan, vətəni üçün, vətəni uğruna çalışan insanların haqqında olan bir filmdir. Rejissor Nəcibə Abbasovanın Adana Beynəlxalq Film Festivalında böyük maraqla qarşılanan layihəsinin digər görkəmli sənət adamları haqqında çəkiləcək filmlərlə davam etməsi planlaşdırılır. Yalçın Tahiroğlu, Humay Vəliyev, Azərbaycan Televiziyası, Adana.